Hər vaxtınız xeyir olsun. Bayram abu havası yaradaq bir başlanğıcda. Onsuz da negativ məqamlar olur. Əsas pozitivlə başlayaq, zəhmət olmasa. Və bütün xanımları mən beynəlxalq 8 mart beynəlxalq qadınlar günü münasibəti ilə təbrik edirəm. Başda bizim dəyərli analarımız, şəhid analarımız, qazi analarımız, dəyərli analarımızı. O analar ki, bizi torpağımıza qovuşduran analardır. O analar ki, bizi Qarabağımıza aparan analardır. O analar ki, məhz onların dünyaya gətirdiyi oğulların sayəsində biz bugün Qarabağlı olmuşuq, tam olaraq. Bütöv Azərbaycan olmuşuq. Təbrik edirəm, əziz xanımlar. Öz anamın simasında bütün xanamları, öz qızımın simasında, öz xanımımın simasında, bütün bacımın simasında, bütün xanımları təbrik edirəm. Evində xanım olmaq çox böyük şansdır. Qız övladı olmaq çox böyük şansdır. Fay. Və qız övladı sənə əsl ata olmağı öyrədir. Oğul övladı olanlar məndən inciməsin. Yalnız oğul övladı olanlar, Nəkbar müəllim mənə belə-belə baxır. Amma sizin xanımınıza olan dəyəriniz, saygınız, ananıza, ailənizə, xanımlara olan saygınızı, hörmətinizi mən görmüşəm. Və xanımsız bir ev susuz bir quyuya bənzəyir. Xanımsız bir ev heç bir gül, çiçək, ağac bitməyən səhraya bənzəyir. Əgər xanım varsa, deməli həyat var. Xanım varsa, deməli gözəllik var. Xanım varsa, deməli hər şey var. Xanım Allahdan sonra yaradan ikinci bir qüvvədir ki, bətnində övlad dünyaya gətirir. Dünyaya övlad bəxş eləyir. Ölür, dirilir, yaşam, həyat, ölüm mübarizəsi arasında qalır və ana olur. Öz həyatını təhlükəyə atır və bir təhlükədən bir övlad dünyaya gətirir. Yeni bir həyat, nəfəs verir bu həyata. Qadın deyir, qadın elə bir qüvvədir ki, onun varlığı artıq hər şey deməkdir. Qadın həqiqətən də çox böyük bir qüvvədir. Qadınsız Allah-u Teala heç bir kişini qadınsız etməsin. Qadın haradasa tək qalanda başının çarəsinə baxa bilir, nələrsə eləyə bilir, çulunu sudan çıxarda bilir, yükünü darta bilir, qadın güclü bir varlıqdır. Amma kişi qadınsız heç nədir, heç kimdir. Tam səmimiyyətimlə bunu söyləyirəm. Bir qadın əgər həyatınızda, çevrənizdə varsa, deməli xoşbəxtsiniz. Əgər həyatınızda qadın varsa, xoşbəxtsiniz. Evinizdə qadın varsa xoşbəxtsiniz. Mən sosial layihə aparıcısı və layihə rəhbəri olaraq söyləmək istəyirəm ki, qadınları incitməyək, qadınlara şiddət göstərməyək. Təbii ki, heç kimə şiddət göstərmək olmaz, amma qadınları xüsusilə altını cızaraq söyləmək istəyirəm. Çünki qadın əgər şiddət görəcəksə, baskı görəcəksə və hər hansı bir zədə alacaqsa, onda siz həyatınızı şiddətə məruz qoymuş olursunuz. Onda siz özünüzü, elə bax, övladınızın gələcəyinizi, bizim cəmiyyətimizi, sabahımızı şiddətə məruz qoymuş olursunuz. Ona görə də qadına əl qalxmamalıdır. Qadın əl qalxa bilər, ancaq sığal olaraq, tumar olaraq. Çünki qadın tamam başqa bir varlıqdır. Bəli, bəzən deyilə qadınlar da bunu bilməlidir. Bilirsiniz, istənilən bir qadın diqqət, qayğı, sevgi, mərhəmət istəyir. İnanın ki, qarşısına milyonluq hədiyə qoyun və ona siz baskı altında saxlayın, sıxışdırın, əzin və o şiddətə məruz qoyun. Bir gün onu görməyəcəksiniz yanınızda. Milyonluq hədiyənizi də qalacaq yanınızda, tökdüyünüz pullar da qalacaq yanınızda. Bir yerə qədər qadın dözər və bir yerdən sonra o qadınlıq qürurunu heç nə ilə əvəzləməz. Onu heç nəyin altında tapdamaz. Qadınları şiddət göstərərək artıq hərəkət etməyə məruz qoymayaq. Hər hansı bir qadına yaxınlaşdığınız zaman düşünün ki, sizin ananız var, bacınız var, qızınız var. Özünüzünküləri göz önünə gətirin. Qadınlara təkcə 8 mart günündə bir çiçək alım gətirin, bir hədiyə alım gətirin deyə bir bununla onun qəlbini oxşamaq lazım deyil. Bəlkə çox, belə deyək də, başqa bir notlarda mən çıxış edirəm, amma mən gördüklərimdən söyləmək istəyirəm. Bugün qarşımızda Raifə adlı bir xanım var. 12 yaşından qız uşağı olaraq çöllərdə əziyyət çəkir. Mən Raifəni təbrik edirəm. Bugün qarşımızda Dilbər var.
az yaşından valideynlərindən artıq qırılıb, qopub, məhrum olub və bu gün göz yaşları içərisində sabahı nə olacaq deyə onu düşünür. Bu gün Leyla var. Yanlışlıqla bir insan seçdi və yanlışlıqla həyatını tamamilə alt-üst elədi. Və bu gün qoltuğunda bir bəy atıb onu, bir körpə balası ilə, xəstə körpə balası ilə onun mücadiləsini aparır. Bu gün bir ailə var studiyamızda. 50 ildən sonra bir qismət açıldı onun qarşısında. Amma hələ də gözü yollardadır. Bu gün bir Vəsilə var. Bugün 5 övladından ayrı. Bəli, biz onu günahlandıra bilərik ki, məsələ balana sahib çıxmadın, kimsə ona deyə bilər bunu, hər şey deyə bilər. Hər şey deyilə bilər, amma deyilməzdən öncə düşünmək lazımdır ki, kim Vəsilənin yerində olsaydı hansı addım ata bilərdi? Bəli, insanlar fərqlidir. Amma bugün onun da ürəyi nakamdır. Bir ana olaraq xoşbəxt ola bilmədi. Bir qadın olaraq xoşbəxt ola bilmədi. Bugün Rəxşəndə var. 2 dəfə ailəsini ailə qurmağa çalışsa da 4 uşaq yenə də Rəxşəndənin çiyinlərindədir. Yenə də zərif çiyinləri ilə sürünməkdədir. Bugün bir Ayşat var studiyamızda. Hansı ki, atası vaxtsız dünyasını dəyişdi. Gənc yaşlarından, 15-16 yaşından çöllərdə işləməklə, qazanmaqla, çalışmaqla, oxumaqla məşğuldur. Adına 100 söz deyilə bilər, amma o bugün bir ananı çiynində daşıyır. Bir ananın yükünü çiynində daşıyır. Bugün qarşımızda bir Sürəyya var. Doğuluşdan belində çox ağır skaliozla dünyaya gəldi. Çox böyük zülümlər çəkdi. Ölüm qalım mübarizəsi ilə, o cür bədəni ilə, orqanizmi ilə bir uşaq dünyaya gətirdi. Hansı ki, həkimlər qadağa qoymuşdular ki, sən uşaq dünyaya gətirsən, sən bu dünyadan köçəcəksən, yaşaya bilməyəcəksən. Ölümü göz önünə alıb bir uşaq dünyaya gətirdi. Bugün burada bu qadınların adını, siyahısını artırmaqla artırmaq olar. Amma baxın, hər bir qadın yenə də ayaq üstündədir. Mənim sadaladığım, mənim gördüyüm, mənim eşitdiyim və eşitmədiklərimə rəğmən onlar ayaqdadılar. Çünki güclüdülər, çünki qadındılar. Və ona görə də mən sizin hər birinizi təbrik edirəm. Sizə xoşbaxtlıq arzuluyuram. Bundan sonraki həyatınızda sizə səadət arzuluyuram. Sevgi arzuluyuram. Əsil insanlar. Mən dünən Arzunu gördüm TikTokda. Danışırdı, onun sevdiyi insandan yenə ayrılıbdı. Yenə ürəyim ağrıdı. Yenə ürəyim ağrıdı ki, yenə yanlış bir addım və yenə yanlışlıq. Həqiqətən çox istəyirəm mən o qızın xətrini və hər dəfə ümid eləyirəm ki, o qız xoşbəxt olacaq, amma sadəcə olaraq yenə də alınmadı onda. Amma Arzu, səni də təbrik eləyirəm və bura gəlmiş keçmiş bütün qadınların hamısını və bugün bizi buradan seyr eləyən bütün xanımların hamısını təbrik eləyirəm. Sağlam olun, xoşbəxt olun. Çünki siz bizim cəmiyyətimizə övlad yetişdirirsiniz. Kişilər bugün qazanırlar, qazanc dalınca gedirlər, evdən çıxırlar, bəzən övladları ilə çox vaxt ayıra bilmirlər. Siz həyatınızın böyük bir hissəsini o uşaqlara həsr eləyirsiniz. Şiddət görmüş qadın, şiddətə məruz qalmış qadın, şiddətlə də bir uşaq böyüdəcək. Artıq cəmiyyətimizə potensial bir cinayətkar yetişdirəcək. Ona görə də qadına nə etsəniz, balanıza etmiş olursunuz, sabahınıza etmiş olursunuz və cəmiyyətimizə etmiş olursunuz. Yaxşı eləyəcəksiniz, cəmiyyətimiz də yaxşı olacaq, pis edəcəksiniz, cəmiyyətimiz də korlanacaq. Təbrik edirəm sizi qadınlar, nə yaxşı ki varsınız həyatımızda.